Şehitler ağrı yerini, onların hatırasını aziz tutma, ebedi yaşarlığı için elimizden geleni eləməliyik. Bu müqəddəs müharibədə, 2. Qarabağ müharibəsində, bizim vətən müharibəsimizdə, Azərbaycanın mərd iyid oğulları sırasında, möhtərəm cənab prezidentimizin rəhbərliyi altında siyazənli gənclər də şücaət göstərdilər. Bu müharibədə döyüşən orduda müddətli hərbi xidmətdə olan və səfərbərliyə cəlb olunan gənclərin sırasından 500 nəfərə qədər siyazənli zabit, əskər döyüşürdü. Döyüş əməliyyatlarında iştirak edildi. Onların çoxu şücaət nümunələri göstərirdilər, qəhrəmanlıq nümunələri göstərirdilər. Vətənə əsl vətəndaş mövqeyindən xidmətləri nümayiş etdirildi. Bizim 20 şəhidimiz oldu bu 2. Qarabağ müharibəsində. Amma ümumiyyətlə müharibədə, Qarabağında müharibələrdə 100-ə qədər siyazənli oğul şəhid olub. Yüzlərlə qazimiz vardı. Həm 1. Qarabağ müharibəsində, həm vətən müharibəsində sağlamlığını qismən itirən və hətta necə deyərlər, tamamilə itirən gənclərimiz oldu. Amma o şəhidlər vətən oğullarının o sədaqətinin bir nümunəsidir. Biz bu ölüm insan üçün, yəni bu qanundur, bu dünyaya gələn bir gün gedir. Yaşının hansı həddindən asıl olmayaraq dünyasını dəyişir. Körpə ikən dünyasını dəyişənlər olur, orta yaşda dünyasını dəyişənlər olur, yaşlanıb dünyasını dəyişənlər olur. Amma ölümün də cavanlığı var, ölümün də şirinliyi var, ölümün də gözəlliyi var. Şücaətlə, cəsarətlə, vətənə, dövlətə, namusa, qeyrətə, xidmətdə ölənlər o əziz şəhidlərdir, əziz ölənlərdir. Ölümü də əziz tutulanlardır. Ha, bizim bu günləri həm vətənsevər, siyazən cəmaatı üçün, həm bizim ziyalılarımız üçün və eyni zamanda şəhid ailələri üçün də şəhidlərin anaları, yataları, burada şəhidin həyat yoldaşı dayanıbdır. Bunlar üçün təsəlli onların əzizlərinin o gənc yaşda, belə o cürdə yaddaşlarda qalmasıdır. İnsan yaşa dolub dünyasını dəyişəndə onun qocalıq siması əzizlərinin xatirində qalır. Biri əlil olub öləndə o vəziyyətdə yadda qalır. Amma bizim şəhidlərimiz həmişə cavandılar. Məzarlıqlara yolumuz düşəndə bir baxaq. 10 nəfər, 20 nəfər, 100 nəfər o başdaşının arasından şəhidlərin o simaları fərqlənir. Onların çöhrələri fərqlənir. Cavanlıqları ilə, görkəmləri ilə, yüzlərindəki olan ifadə ilə, nurla. Bu cəhətdən əziz şəhid valideynləri, əziz dostlar, əziz vətənsevər insanlar, əziz cəmaatımız, bir daha sizə təsəlli veririk, təskinlik veririk şəhidlərimizə. Allahdan rəhmət diləyirik. Qazilərimiz, şəhidlərimizin ailələri qədər diqqət mərkəzimizdədir. Onlara da can sağlığı arzulayırıq. Biz çalışırıq dövlət işlərinə. Əgər ali təhsili varsa, uyğun gəlirsə, daha çox qazilərimizi cəlb eləyək. Onlara iş verir. Mən bir neçə nəfərin icra hakimiyyətində işə yerləşdirmişəm. Döyüşən uşaqlardan, orden medal alan uşaqlardan. Şəhid ailələrinin
ata-anaları, valideynləri, övladları bizim diqqət mərkəzimizdədir. Bir nəfər də deyə bilməsi, biz onları bir anda yaddan çıxarırıq. Həmişə sizin yanınızdayıq, onu bilək. Və bu bizim bir vətəndaşlıq borcumuzdur. Həm möhtərəm cənab prezidentin tələbi və tapşırığıdır, eyni zamanda bizim vətəndaşlıq borcumuzdur. O oğullar bizim vətənimizin üçün ağlayırlar, bizim elin üçün ağlayırlar. Onlar qeyrət göstərirlər. Və şəhidlərin xatirəsinin əbədləşdirilməsi istiqamətləri tədbirlərimiz görülməlidir. Mən fikirləşdim, daha nə uğurlu olar, nə yaxşı olar. İndi hər adamın ürəyindən keçir. Bir də görsən, bizim şəhid valideynlərdən biri kiçik həmiyyədə bizim dostumuzdur, orada övladı üçün qulaq tutdu. Etiraz eləmədik. Başqa iş görmək istəyənlər də var. Amma umumiləşdirmək, rayonun umumi bir ziyarət yeri eləmək, rayon miqyasında onların adını xatirəsinə bəzləşdirmək, bu daha mühümdür, daha vacibdir. Ona görə də bax, mən elə bir bulaq, yəni çox müzakirə elədik, nə tikək, nə eləyək, bax o bulağı biz şəhidlərimizin xatirəsinə həsr elədik. Bunun işıqlanması ilə qiyməti bir 30 min manata qədər vəsait tələb edir. Və hamı bilməlidir, cəmaat da bilməlidir. Mən o işi əvvəl onun vəsait məsələsini, hökumət səviyyəsində, maliyyələşmə məsələsini həll eləyirəm, ondan sonra o işə əl qoyuram. Vəsaitim var, necə deyərlər, layihə var, sifarişçi təşkilat var, o kənardan bəzi adamlar boş-boş danışıq eləyirlər, onlara yer qalmasın deyə, hamı arxayın olsun və şəhid anaları, ataları da arxayın olsun da o vəsait çərçivəsində o bulaq tikiləcək. O gündüz günəşin işığına parlayacaq, gecə də alovun işığın içərisində olacaq. 14 metr hündürlüyüdür, bu bulağın hündürlüyü 14 metrdir. Onun arasındakı, bax, o kürsü də mərmər kürsüdür. Eyni zamanda şəhidlər xiyabanında, bax, o şəkillər görürsün, o hissənin də tikintisi üçün vəsait ayırmışam, sənədləşməsi gedib, təşkilat məlumdur, memarımızı da bugün gördünüz, o buradan deyil, o adam Xaçmazda yaşayır, amma əsli laf Səlyandan bilmək istəyirsən. Bax, o kompleksi də o tikəcək. Bu qlobus hələrdir, neçə metr hündürlüyüdür? O da 14 metr. Bu da 14 metrdir. Bu qlobus bizim Siyazənin cənub tərəfdən girişində, o qal altına ayrılan yolda tikiləcək. Onu da mən şəhidlərin xatirəsinə istəyirəm, cəmaatımızla birlikdə şəhidlərin xatirəsinə həsr eləyək. Çünki o qlobus, dünya, bizim dünyaya baxışımız, elə bu gənclərimizin, şəhidlərimizin uğrunda necə deyək, qurban getdikləri amaldır, bir məqsəd. O da şəhidlərimizin xatirəsindədir və onu da gələn həftə burada başlayırıq, öbür həftə də onun təməlini qoyacaq. Bax, üç tədbir ardarıdır. Bizim növbəti bir layihəmiz var, 6 növbəli məktəbin qarşısında. Biz orada bir keçmişdə bir yarım stansiya vardı, onu oradan yığışdırdıq, götürdük. Mağaza yeri də verə bilərdik. Növbəyə duranlar da var idi. Bax, bu bələdiyyənin sədrinin gündə 10 nəfər, 20 nəfər xahişlə gəlirdi. Mən oranı heç kimə icazə vermədim. Oranı biz tikmişik, bir meydançı eləmişik. Üstündə 20 kedr ağacı, o Kreml yolkası deyirlər, ondan əkdirmişəm. Onu da üstündə bir abidə qoyacaq. Ya dəmir yumruğu, ya nəsə. O da bizim vətənpərvərliyimizin, Siyazən gənclərinin o qeyrətinin bir simvolu olsun. Bax, bizim dördüncü layihə də hələlik bundan ibarətdir. Və bu layihələrin icra olunması üçün də dediyim qədər özümüzün vəsaitimiz vardır. Bu vəsaiti biz əldə eləmişik. Yəni, dövlət, hökumət tərəfindən. Daha bu, necə deyərlər, nə birinə ağız açmışıq, nə birinə deməm ki, 5 manat gətirir bizə bir. Sözümün əvvəlində qeyd elədiyim kimi, batağı kimi valideynlər çoxdur ki, fərdi qaytağı buradadır. Fərdi qaydada istəyirlər, şəhidlər üçün nəsə görsünlər. Yenikətdə kəndin girişində şəkillərini qoyublar, bir meydansa düzəldirlər. Çox təqdirə layiqdir, yaxşıdır. Bizim yuxarı kətdə, Məşrifdə, orada Şahlar kişi var, Elməddin də oğlunun adı, şəhid olmuşdur. Onun xatirəsinə təşəbbüs göstərib, orada məscid tikdirir. Biz də ona yox demirik. Yəni, bu görülən işlər də elə işlər olmalıdır, yəni bu səvkidə işlər. Ümumi xidmət eləsin, cəmiyyətə xidmət eləsin, rəhmət gətirsin. Daha burada şöhrət üçün, nə bilim, nə üçün, plan üçün eləmək lazımdır. Bu cür işlər olar.
biz biri bulaq ikisi, biri necə deyirlər, öz məhəlləsində, öz həyətində, öz barotasının ağzında, kəndin girişində bir necə deyirlər, şəklin qoymaq istəsə, baralyef yapışdırsa ki, bərməzdən şəhidin xatirəsində biz buna etiraz eləməliyik. Amma bəzi şəhidlər deyir, mənim oğlumun adına məktəb verilsin, işə verilsin. Bunlar bizə çətin bu məsələdir. Çünki İctimai binalardır, məktəblərdir, uşaq bağçalardır, bunlara adlar qoyulub. Siz şəhid ailələri məndən incimeyin, mənə düz başa düşün. Bu adlar qoyulub. Biz müharibə, Qarabağ müharibəsinin şəhidləri hamısı eyni statüsdədir. Birinci müharibə, ikinci müharibə, yəni fərqli deyil. Biz oradan kiminsə adını götürüb, bir şəhidin adını götürüb, o biri şəhidin adını verə bilmərik. Və yaxud da bugün 20 şəhidimizdən birinin adını verib, 19-un adını saxlaya bilmərik. Bax, şəhidləri abidəmiz budur. Bunların hamısının adı olacaq. Şəhidləri abidəmiz odur. Şəhidləri abidəmiz, bax, bu qlobusumuzdur. Hamısında aşağıda yazılacaq. Siyazən şəhidlərinin xatirəsi nəsir olunur. Bunlar əslində, eyni zamanda, bax, bu abidələr rayonumuzun sakinləri üçün və eyni zamanda gəlib rayona gedənlər üçün bir ziyarətgah, bir mədəniyyət nümunəsidir. İndi nəzərə alsaq ki, bizdə 5 barmaq dövlət qoruğudur. 5 barmağa bundan sonra dünya səviyyəsində gedib gələn, necə deyərlər, ziyarətçilər olacaq, turistlər olacaq. Onlar da rayonu gəlib gəzəcəklər və bunları görəcəklər. Biz burada otel tikdirdik. İndiyə qədər Siyazənin oteli yoxdur. 30 nəfərlik eyni vaxtda qalmaq üçün gözəl bir otel tikdirdik. Bax, bu da turizmin inkişafının bir göstəricisidir. Və bura Siyazənə yolu düşən, gəlib o 5 barmaqda qalan, gəlib burada bu oteldə dincələn adam, bu xiyabana çıxıb da bizim şəhidlərimizin xatirəsinə ucaldılan abidəni görəcəklər. Həm hiss eləyəcəklər, Siyazən oğulları, qeyrətli oğullardır. Bunlar bu müharibədə can qoyublar, xidmət eləyirlər. Burada yaxşı kişilər var, yaxşı övladlar böyüdüblər, yaxşı xanımlar var, öyüd veriblər balalarına. Və bu da bizim cəmaatın imicinə, eyni zamanda gələcək nəsillərimizə, gənclərə, böyüyən yeniyetmələrə bir örnək olacaq. Əziz həmyerlilər, birinci Qarabağ müharibəsi ilə əlaqədar Siyazəndə kitab çap olunmuşdur. Yəni, bir yaddaş üçün, xatirələrdə yaşatmaq üçün, təbliğ eləmək üçün. Bu müharibə ilə əlaqədar da bizim dini qurumlarla iş üzrə Dövlət Komitəsinin yerli nümayəndələrinin təşəbbüsü ilə bizim qazımız burada iştirak edir. Ondan sonra qənimət də buradadır da, yəqin, qənimət də burada iştirak edir, dini icmanın sədri. Digər dindarlarımız biz burada yoxdur, amma onlar təmsil edirlər. Və bizim ziyalılarımız, mən bayaq təbrik elədim, Nəcməddin müəllim Rəsul Rıza mükafatı alır. Yazıçılar Birliyinin sədri Anar təqdim elədi, Sırağa gün mən mətbuatdan gördüm. Təbrik edirəm Nəcməddin müəllimi, bu kitabın da gətirin birin, müəllifi Nəcməddin müəllimdir. Bizim bu ikinci Qarabağ savaşında, bu Qarabağ müharibəsində şəhid düşən oğullarımızın xatirəsinə həsr olunmuş kitabdır. Ölməzliyin zirvəsində. Bu kitabı bilməyəm, sizə çatdırıblar, çatdırmayıblar. Müəllifdə Nəcməddin müəllimdir. Bu kitabı bu günləri mən istədim ki, bu təməl qoyma mərasimində bu kitabları sizə təqdim edeyim. İndi kim təqdim eləyəcək buyursun. Sonra mən demişdim, içində nəsə gətir bunları, gətirin. Nəcməddin müəllim, sağ ol. Kim verəcək? Qənimət, sən paylayırsan. Dəl keçin. Ya Nəcməddin müəllim, sən verirsən. Elə 200 də verin, şəkliniz düşsün də. O da bir tarixdir. Sən arxivin var da, arxivda qoyarsan. Amma gətir birini mən göstərim ki, bunun içində nə var? Bayraq var. Bu kitaba aiddir. Vətən bayraq var. Bu da kitabdır. İndi nəzərə almışıq ki, bir ailədə şəhidin bacısı var, qardaşı var, əlisi var. Onlara da bundan pay düşdüm. Və mən bunu sənə özüm təqdim edirəm. Ben güzel benim oğlum Erman. Buranın şahidi. Ben Allah kömek olsun. Allah var. Yani, var. Çok sözü olan var. Buyur. Ruhuma can, cismim için vatan olan.
Torpağına canım kurban, Azerbaycan. Torpağına canım kurban, Azerbaycan. Başım üstüne.